Haber verdiğimiz kimi, halk artisti Ağadadaş Ağayev xərçəng xəstəliyindən əziyyət çəkir. Sənətçi bir neçə gün öncə əməliyyat olunub. Big Az xəbər verir ki, aparıcı Hacı Nuran Türkiyədə əməliyyat olunan xalq artistini ziyarət edib. O, Ağadadaş Ağayevlə fotolarını sosial media hesabında paylaşıb. İzləyicilərin marağına səbəb olan paylaşıma hər kəs sənətçiyə can sağlığı şəfalar diləyiblər. Həmin fotonu təqdim edirik.